بسم الله الرحمن الرحيم يا خير هادي Bismillahirrahmanirrahim ve bih nestaein innehu hayrun nasirin ve muin. Sallallahu alayhi ve sellem seyyidina ve nebiyna Muhammed ve alihittahirin. Salamun aleykum ve rahmatullah. Hər vaxtınız xeyirli olsun əziz tələbələr. Keçən dərslərdə işarə olundu ki, qiyamətin başlanğıcı Hzrət İsrafilin qorxulu sədasının vasitəsi ilə başlayacaqdır. Və bu qorxulu səs bütün insanların qəlbinə qorxu salacaqdır və bu sədanın nəticəsində bütün varlıqlar dünyasını dəyişəcəkdir. Və bu qiyamətin qorxusundan, qiyamətin bərpa olunmasının qorxusundan Allahın istədiyi e, insanlardan və varlıqlardan başqa hamının qəlbinə böyük bir qorxu düşəcəkdir və qorxulu bir hadisədir. Peyğəmbərlərimiz, imamlarımız bu böyük, qorxulu e, qiyamətin qorxulu anlarını yad edəndə həddindən artıq narahat olardılar və öz narahatçılığını bildirərdilər. Hətta Nəml surəsinin 87-ci ayəsində Allah təala buyurur: "O gündəki, o gündəki Hz. İsrafil əleyhissalam bu sədanı icad edəcəktir. Bu şeypurun vasitəsilə yerdə və göydə olan bütün varlıqlar hamısı qorxuya düşəcəklər. İlla mən şoəlla, Allahın istədiyi bəndələrdən başqa ki, həqiqətən qiyamətin qorxusundan Bəzi insanlar nicit taparlar, bəziləri üçün qorxu olmaz. Bu ayədə də ona işarə olunur. Onlar kimlərdir? Bu dərsimizdə ona işarə edəcəyik. Başqa bir ayədə Muddissir surəsinin 8, 9, 10-cu ayələrində Allah təala bu şeyi: "Fəizənuqirəfin-naqur fəzəlikə yevməizin yevmin yevmun asirun alal qafirina geyru yasirin" Zamanı ki, Hz. İsrafil əleyhissalamun vasitəsilə bu qorxulu səda icad olundu. Bu elə bir gündür ki, bu gün çətin bir gündür. Məxsusən kəfirlər üçün ki, onlara o qədər də rahat və asan olmayacaqdır. Və müxtəlif ayələrdə həmin qiyamət gününün nə qədər qorxulu olması bizlərə çatdırılmışdır. 1-ci surun vasitəsilə birinci qorxulu sədayı ki, icad olunacaq. Bunun vasitəsilə bütün insanlar öləcəklər, dünyasını dəyişəcəklər və 2-ci sur vasitəsilə 2-ci sur icad olulanda artıq təzədən bütün insanların ruhları bədənlərinə qayıdıb Allahın məhşərində Cəm olacaqdır ki, Allah Taala belə bir günün qorxusundan sizləri və bizləri amanda saxlasın. Keçən dərsimizdə də işarə olunduğu kimi Həzrət Əli əleyhissalam belə bir günün yad eliyib Kufə məscidində Allahdan həmin gün üçün, həmin gündə aman istəyir. Buyurur ki, Allahumma inni es'aluka al-aman yawma la yanfa'u ma'lum wa la banun illa man atallaha bi qalbin salim. Ilahi, səndən əman istəyirəm elə bir gündə ki, o qiyamət günüdür. O gündə nə insanın malı, dövləti, sərvəti, nə də onun övlad uşaqları onun e, daadına gəlməzlər. İlla mən ətəllaha bi qəlbin sәlim. Məgər o insanlar nica taparlar, əminamanlıq da olarlar və qorxu onlar üçün olmaz ki, onlar Allaha salim və sağlam qəlblə gəlmiş olsunlar. Yəni etiqadları, inancları, imanları doğru və düzgün olan şəkildə qiyamət gününə gəliblər. Əli Əleyhissalam həqiqətə bizlərə öyrədir ki, ey insan bu günü xatırla bu gündə aman olmaq üçün bu gündə çalış. Allahdan bu dünyada olanda elə Allahdan istəki Allah sənə hidayət eləsin. Qalibün salim olsun, əməllərin pak və təmiz olsun. Salih əməl insan olasan ki, o dünyada nicat tapa biləsən. Əgər bu dünyada insanın əməli salih olmasa, imanı kamil olmasa, qiyamət günündə amanda olmayacaqdır. Yalnız bəzi insanlar nicaat tapandırlar bu qiyamətin qorxusundan. Mən xülasə şəkildə onlara işarə edirəm. Onlardan biri ki, qiyamət gününün nə qədər qorxulu olmağına baxmayaraq onlar üçün qorxu olmaz. Onlar peyğəmbərlər, mənsum imamlar, həzrət Zəhra salamullah əleyhi hacim insanlar, xanım Məryəm salamullah əleyhi hacim inşallah insanlardır ki, onların imanları kamil, əml-əmləri salihdir və qiyamətdə bunlar üçün qorxu olmaz, bunlar amanda olarlar. Niyəcə Allah Mutaal Ən'am surəsinin 82-ci ayəsində belə buyurur: "Əllazina amənu və ləm yəlbisu imanəhum bi zulmin, ulaika lahumul əmn." O çarlar içə iman gətiriblər və imanların zülmünlə qarışdırmayıblar. Onların imanları ç kamil idi. Ulaika lahumul amin. Yalnız və yalnız belə insanlar üçündür əminamanlıq, qiyamətin qorxusunda amanda qalmaq. Ancaq bunlara məxsusdur. Təbii ki, bunların başında peyğəmbərlər, məsum imamlar, xanım Zəhra salamullah əleyhi həkimi, məsum insanlardır ki, bunlar üçün qiyamətdə qorxu yoxdur. Nəcisib bizim hədislərimizdə də gəlib ki, hədisi silsilə-i zəhəb hədisində məşhur bir hədisdir ki, Allahu Mütaal hədisi qudsi də buyurur ki, "Kəlimətullah, ilahə illallah hisni, fə men dəxələ hisni əminə min əzabi." Mən la ilahə illallahın həqiqəti bir qaladır ki, hər kəs bu qalaya daxil olarsa, Allahu Mütaal buyurur ki, "Kəlimə-i ilahə illallah mənim qalammdır." bə bu mənim qalamə hər kim daxil olsa mənim əzabımdan amanda qalar. Bəzi hədislərdə də vardır vilayətu ali ibn abi talib aleyhissalam. Hz. Ali aleyhissalamın vilayəti bir Allahın qalasıdır ki, hər kəs bu qalaya daxil olar Allahın əzabından amanda qalar. Həqiqətdə İmam Rıza aleyhissalam bir silsili hədis-silsiləti zəhəbi buyurdu. Orda buyurdu ki, beşər hə tiha və şurutu ya, yəni la ilaha illallah cəlməsinin də özünə məxsus şərtləri vardı və ən əmin şurutu ya Mən, yəni mənim məqamım vilayət və imamət məqamı da həmin tohidin şərtlərindən biridir. Bəs hər kəsin imanı kamil olarsa və imanı Allaha, peyğəmbərə, məəda imanın kənarında imamət və vilayəti də qəbul edərsə, bunlar üçün qiyamətdə qorxu olmaz. Bu birinci dəstə. İkinci dəstə hədislərimizə əsasən, hər kəs İmam Hüseyn əleyhissəlamə bu dünyada mənərifətlə göz yaşı tökübsə, Belə bir insanlarda qiyamətdə e, onlar üçün qorxu olmaz. Necə ki, Əziz Peyğəmbərimiz qızı xanım Zəhra salamullahəleyhəyə xitab edərək: "Burcu ya Fatimatu, kullu aynin baqiyatin yevməli qiyama. Bütün gözlər qiyamətdə ağlar olar. Bütün gözlər qiyamətdə ağlar olar illə yumun baqat ala illə aynun baqat ala" musabıl Hüseynə alayhissalam məcər o gözlər ki bu dünyada İmam Hüseynə alayhissalamı ağlayıblar. İmam Hüseynə alayhissalamı ağlayan gözlər qiyamətdə ağlamaz, onlar üçün qorxu olmaz. Əlbəttə bəzi gözlər bu barəsində də vardı ki, hədislərimizdə gəlib ki, hər kəs Allahın qorxusundan ağlayarsa, hər kəs gözünü Allahın haram etdiklərindən yumarsa, hər kəs gecəni səhərə qədər Allah yolunda səhər edərsə, onun yəni gözləri yatmaz, oyaq qalar Allaha qatır Allah yolunda belə gözlərdə qiyamət günündə ağlamaz. Hədis bundan ibarətdir. Kullu aynun baqiyatun yevm el-qiyam illa salasu ayun. O dediyim hədis ki, İmam Hüseynəleyhəssalam barəsindədir, o başqa bir hədisdir. Bu hədis də başqadır ki, bu hədisdə də buyurulur ki, bütün gözlər qiyamət günündə ağlayacaq illa salasu ayun, üç gözdən başqa. Bir gözü aynunu baqat min xəşiyyətillah, bir gözü ki Allah qorxusundan göz yaşı tökə ağlaya ikinci aynun gaddat an maharimillah ikinci ki Allahın haramlarından gözün yuman gözlər aynun batat sahiratan fi sabilillah bir də o gözlər ki gecəni səhərə gedib, səhər edib yatmayıb Allahın yolunda belə gözlər də ağlamayacaq qiyamət günündə bu da ikinci dəstə üçüncü dəstə yenə yəni bizim hədislərimizdə gəlmiş gəlmişdir ki hər kəs bu dünyada böyüklərə hörmət gözüylə baxarsa, onların ehtiramını qoruyub saxlayarsa, qiyamət günündə belə gözlərdə ağlamaz. Əlbəttə böyük dedikdə məfhumu ümumidir. Bizim ən böyüğümüz bizim kainatı yaradan, bizim yaradan, yar, yar, bizi yaradan varlıq olan Allah Mutaaldir. Bizim böyüklərimiz peyğəmbərlərdir. Bizim böyüklərimiz məsum imamlardır. Bun bizim rəhbərimizdir. Onlardan əlavə ki, bunlar lazımdır. Bu iman, imanın şərtlərindəndir. Bundan əlavə, hətta bizim böyüklərimiz, ağsaqqallarımız, müəllimlərimiz bunlara da hörmət göstərib, onların ehtiramını qoruyub saxlamaq səbəbi budur ki, insan qiyamət gününün qorxusundan, o qorxusundan amanda qalsın. Hədis Peyğəmbərimizdən Kafi kitabının 2-ci cildinin 658-ci səhifəsində nəql olunub. Peyğəmbərimiz buyurdu ki, "Mən Ərəfə fəzlinə qabirin lisinni. Hər kəs bir böyük şəxsin fəzilətini tanıya, onun yaşının yuxarı olduğu üçün fəvəqqərehu ona ehtiram eləyə. Əgər ona ehtiram edib onun ehtiramını saxlayarsa, amənəhullahu təala min fəza yevmil qiyamah. Allah Mutaal onun qiyamət gününün qorxusundan onu amanda saxlayar. Gör nə qədər incə, bəzən çox təəssüflər olsun ki, bunlara əhmiyyət vermirik. Atamız, babamız, qonşumuz, müəllim, bunlar hamısı bizim böyüğümüz hesab olunur. Hər kəs bir böyük insana hətta ola bəs onun dini başqa olsun, məzhəbi başqa olsun, amma böyük olduğu üçün onun ehtiramını qoruyub saxlayarsa, Allah mutallə belə bir insana qiyamət günündə aman verər. Başqa E, hədislərdə gəlmişdir. Hər kəs Quranın surələrini təkrar oxuyarsa, Quranla ün istaşarsa, belə bir insan da qiyamət gününün qorxusundan amanda qalar. Hər kəs Kəbə evində, müqəddəs yerlərdə dəfn olunarsa, məxsusən Məkkə şəhərində dəfn olunarsa, məndufinə fil hərəm əminən minəlfəzəil əkbər. Hər kəs Cahəbə kimi müqəddəs Məkkə şəhərində dünyasını dəyişib, orada dəfn olunarsa, bu qiyamət günündə Aman da qalar. Hər kəs öz şəhvətinin, şəhvətinin kontrol edərsə, yəni günahlardan uzaq olarsa, belə bir insanda qiyamət gününün qorxusundan amanda qalar. Hər kəs öz qəzəbini nəzarət edərsə, baxın, şəhvət qüvvəsidir ki, insana cəhənnəmlik edir. Bəzən qəzəb qüvvəsidir ki, insana cəhənnəmlik edir. Əgər insan həm şəhvətini, həm qəzəbini nəzarət edə bilərsə, adi insan olmağına baxmayaraq belə bir insan da qiyamətin qorxusundan amanda qalar, qiyamətin çətinliyində amanda qalar. İmam Baqir əleyhissalam ə bu barədə gözəl bir çalamı var buyuru ki mən qaza məğəizəhu və huwa yəqduru alə imzaihi həşəllahu qəlbuhu əmnən və imana yumməlki yoma hərçəs öz qəzəbini icra etməyə qadir olduğu halda qəzəbini udarsa, kontrol elərsə baxın bəzən insan qəzəblənir, amma qudratı da yoxdur ki kimdənsa qisas alsın, kiməsə zərbə yetirsin belə sürətdə bunun çarəsi yoxdur. Qəzəbini kontrol edəcək. İnçün qəzəbini e, həyata keçirə bilmir belə bir insan. İmam Baqir əleyhissalam bu barədə buyurur. Buyurur, o insan elə ki, eliyə bilərdi qisas alsın. Eliyə bilərdi qəzəblənən halında kiməsə zərbə vursun. Qüdrəti olduğu halda öz qəzəbini udarsa, Allah mutal qiyamət günündə bunun qəlbini əmin edər və iymanı çamlı olanlar qiyamət gündə, yəni qiyamət gündə belə bir insana qorxu olmaz. Belə bir insan Allahın qəzəbindən amanda qalır. Həmçinin digər insanlara xidmət etmək, ümumi insanların xidmətində durmaq hədislərimizdə gəlib ki, hər kəs bacardıq qədərində öz ətrafında olan, məxsusən də ehtiyaclı insanların xidmətində durarsa onlara xidmət edərsə onların ehtiyacını aradan qaldırarsa belə bir insanda qiyamət günü çətinliyində amanda qalar. İmam Qasim əleyhissalam bu barədə gözəl bir cəlamı var. Buyurur ki: İnnalillahi ibadən fil ardi yasaun fi havaizinnas Burcu Allahın yer üzündə bəzi bəndələri vardı ki, bunların hədəfin və məqsədi yer üzündə olan insanların ehtiyacların aradan qaldırmaq üçün çalışmaqdır. Ancaq səyyidlər çalışırlar, ətrafında maraqlanırlar kimin ehtiyacı varsa, işləri və hədəfləri budur ki, onlar ehtiyaclarını aradan qaldırsınlar. İmam Kazım əleyhissəlâm buyurur ki, humul belə bir insanlar, humul aminunə yevməl-qiyama. Belə bir insanlardır ki, qiyamət günündə amanda qalarlar davamında buyur ve men addi xale alaa mu'minin sururan herkez mu'min bir insanın qəlibinə sevinç və fərəh daxil edərsə farraja farraha farraha Allahu qalbahu yevmel qiyamah Allah mətal belə bir insanın qəlbin fərəhli və şad edər qiyamət günündə bu hədisi də Şeyh Quleyni Kafi kitabının 2-ci cildinin 190 197-ci səhifəsində nəql etmişdir. Nəhayət başqa bir məruzi ki, qiyamətdə əminamanlıqda qalar. İmam Ruzu əleyhissalam buyurmuş ki, hər kəs bir mömin insanın qəbri üzərinə gedərsə, qəbrini ziyarətinə gedərsə və əlini həmin qəbrin üzərinə qoyub 7 dəfə Qadr surəsini oxuyarsa, həm bu, həmin şəxsin özünə səbəb verilir və həmin şəxs işi 7 dəfə Qadr surəsini oxuyub o həmin insan qiyamət günün qorxusunda amanda qalar. İmam Ruzu əleyhissalamdan da hədis buyurur ki, "Mən əta qəbr əxiyi, hər cür özünü müsəlman və mömin qardaşın qəbrinin üzərinə gələrsə, ثُمَّ وَضَعَ يَدَهُ عَلَى الْقَبْرِ. Sonra öz əlini qəbrin üzərinə qoyarsa və qara inna anzalnahu fi laylatil tikadır. Bu suranı, yəni Qadr surəsini oxuyarsa səbə əmerrat, 7 dəfə əmnə yevmel fəzail əkbər. Bu da qiyamət gününün qorxusundan amanda qalar. Bu bu hədisi də Kafi kitabında Şeyx Kulaynin Kuleyinin nəql edir. 3-cü cild, 229-cu səhifəsi. Baxın, qiyamət gününün qorxusu barəsində, qorxulu olması barəsində Quranda çoxlu ayələrimiz var ki, dərsin əvvəlində mən on birinə işarə etdim. Göydə və yerdə olan bütün məxluqadların hamısı qorxuya düşəllər qiyamət günündə hesab kitab ağır, qorxulu hadisələr, qorxulu anlar, lakin Allah mutalbi illa men sha'a Allah. Lakin bəzi insanlardan başqa, bəzi məxluqlar amanda qalacaqlar. Amanda qalanlar kimilərdir? Onlar da bizim hədislərimizdə açıqlanıb. Məsumlar, mömin insanlar, böyük insanların hörmətini saxlayanlar, Quranla üns tapanlar, Ondan sonra şəhvət və qəzəb qüvvəsini kontrol edənlər insanlara xidmət ediyən şəxslər və həmçinin də Qadr surəsini 7 dəfə mömin insanın qəbri üzərində oxumaq. Bunlar hamısı amillər şahidlərimizdə gəlmişdir. Mən də səy elədim ki, bu dərsimizdə bu amilləri siz əzizlərin nəzərinə çatdıraq, inşallah çalışaq o şehvət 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 qüvvəsini həm qəzəb qüvvəsini kontrol edək digələr digərlərinə xidmət edək bacardığımız qədər Quranla ünsiyyətimiz olsun digələrin xidmətində olaq inşallah qiyamət günün qorxusunda biz də əminamanlıqda olan insanlardan olaq hamınız Allah'a tapşırıram vəsalamun aleykum və rəhmetullah və bərəkət Allahım bəslə alə مُحَمَّدٍ وَآلِ مُحَمَّدٍ اللهم صَلِّ عَلَى مُحَمَّدٍ وَآلِ مُحَمَّدٍ